Bu ilin məhsulu üçün Muxtar Respublika üzrə 36753 hektar sahədə taxıl biçini aparılacaq ki, bunun da 26265 hektarını buğda, 10488 hektarını isə arpa əkinləri təşkil edir. Taxılın vaxtında yığılması üçün 106 taxıl biçən kombayn, 602 traktor eləcə də digər texnika və avtomobillər hazır vəziyyətə gətirilib. Naqçivan Muxtar Respublikası Kənd Təsərrüfatı Nazirliyində yaradılan qərargah taxıl biçininin optimal müddətdə başa çatdırılmasına ciddi nəzarət edəcək. Həmən qəravcı taxıl biçinə qədər bölgələrimizdə torpaq mülkiyyətləri ilə sahibkarlarla görüşmüş, onların iştirakı ilə taxıl sahələrinə baxış keçirilmiş, hansı ərazilərdə taxıl biçinini tam taxıllar qurub Bizə hazır vəziyyətdə çatdırılıbsə, onlar haqqında ətraflı məlumat da verilmishdi. Bizənin gedişatı onu deməyə əsas verir ki, əvvəlki illərdən fərqli olaraq 2020-ci il məhsulu üçün yüksək məhsul gözlənilir. Taxıl biçini ilk olaraq Muxtar Respublikanın Babək, Urdubad, Cufa və Kängərlər rayonlarında aparılır. Digər rayonlarda taxılın yetişmə fazası başa çatdıqdan sonra yığım başlanılacaq. Qeyd edək ki, Muxtar Respublikada suvarma şəbəkələrinin genişləndirilməsi və kənd təsərrüfatı texnikalarının lezink yolu ilə torpağın ölkəçilərinə verilməsi taxılçılığa marağı artırıb. Ütən elin payında 3 hektar Açı nəmişəm. Subsidyamızı verib dövlət, sağ olsun. Texnikombisin dialı bitin başlamışıq. Məhsuldarımız yaxşıdır. Su varmışıq. Qeyd edək ki, Naqçivan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığına uyğun olaraq bu ildən taxılın alış qiymətində artımlar olub. İstehsalçılardan buğdanın 1 kq-ı 38, arpanın 1 kq-ı 35, qarğıdalının 1 kq-ı isə 40 qəpikdən qəbul edilərək dəyəri yerində ödəniləcək. Novruz Məmmədov, Elçin Baqşalıyev, xəbərlər.